Bağışlayan və mehriban Allahın adı ilə. Ey Peyğəmbər! Qəflətdə olanları işin bitmiş olacağı peşmançılıq günü barədə xəbərdar et. Məryəm Suresi, ayə 39. Fəramərz Qəribniyyə və Əfsanə Bəyqan Peşmançılıq günü serialında Ssenari müəllifləri Əli Rıza Əfxəmi, Səccad Əbülhəsəni Rollarda Puriya Pursorx Rəhim Novruzi Linda Kiyani Məhravə Şərifniyyə və başqaları Səhnə və geyim tərtibatçısı Fəramərz Badrampur Qrim rəssamı Məcid İskəndəri Filmin direktoru Hüseyin Abbasi Bəstəkar Arya Əzim Nicat Montaj Hüseyn Əhmədi Quruluşçu operator Əli Mühəmmədzadə Dini məsələlər üzrə ekspert Höccətül İslam Cavad Güli Prodüser Mehran Rəssam Rejissor Sirus Müqəddəm XXV hissə Məryəm xala. Hə, oğlum, nə deyirsən? Tehrandan sizə iki qonaq gəlib. Sənə qurban olum, onlara de ki, içəri gəlsinlər. Salam. Ay, əleyki salam. Yar olmayasız. Sağ olun, xoş gəlmisiniz, buyurun. Biz Şəhən xanımın tərəfindən gəlmişik. Kimin tərəfindən gəlmisinizsə gəlin, gözümüz üstə yeriniz var. Ya Allah. Onda indiki kimi dava dərman, həkim, xəstəxana yox idi. Məhluqa öz uşağını kənd şəraitində bir mamaçanın yanında dünyaya gətirdi. Doğuş vaxtı dünyasını dəyişdi. Amma qızının sağ-salamat dünyaya gəlməsi möcüzə idi. Uşağı o qədər zəif və arıq idi ki, biz onun sağ qalacağına inana bilmirdik. Deməli, Məhluqənin uşağı qız olub? Hə, onun uşağı çox şirin. Və gözəl bir qız idi. Şəhin xanım deyirdi ki, bir gün burada evin qapısı açıq olub. Məhluqənin qızı da çıxıb gedib. Ondan sonra da tapılmayıb. Bu düzdür? Hə. Şəhin xanım məhluqə ilə maraqlanmağa gələndə, biz ona belə demişdik. Amma sonradan məlum oldu ki, uşağın itməsi yalan imiş. Yalan imiş? Hə. Bacım məhluqə bura gələn vaxtlarda, bizim vəziyyətimiz elə də yaxşı deyildi. Mənim yoldaşım, rəhmətlik Rəcəb, öz ailəmizin xərcini çox əzab əziyyətlə qazanırdı. Buna görə də məhluqə öləndən sonra o hey mənə deyirdi ki, biz bu uşağı saxlamamalıyıq. La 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 Məryəm,
Biz bu uşağı saxlayabilməyəcəyik. Niyə saxlayabilməyəcəyik? Sən nə danışırsan, ay kişi? Özümüz kasıbçılıq içində yaşadığımıza görə onu da bədbəxt eləməliyik. Bu günahdır. Allaha xoş getmirək, Məryəm. Boş-boş danışma, Rəcəb. Boş-boş danışmıram, Məryəm. Görürsən ki, biz nə qədər əzəb-əziyyətlə öz uşaqlarımızı saxlayırıq. Bu vəziyyətdə onu burada saxlamağımız günahdır axı. Bəs biz bunu saxlamayıb nə etməliyik, hə? Allahdan qorx. Yazıq bu məsum uşağın bizdən başqa heç kimi yoxdur. Məryəm, qoy mən onu Şiraz aparım. Orada onu uşaq evinə verərəm. O sabah böyüyəndən sonra bizdən ayrılmayacaq. Bir-birinizə öyrəşəcəksiniz, inan mənə. Sonra sizi bir-birinizdən ayırmaq mümkün olmayacaq. Məryəm, uşaq evi bizim evimizdən çox-çox yaxşıdır. Razılaş, ora burdan rahatdır. Nə? Bir də belə danışma, Rəcəb. Bu mənim bacım qızıdır. Onu göz bəbəyin kimi qoruyacam. Bəs sənin qeyrətin harada qaldı? Gücün elə bu uşağa çatır. Rəcəb sonra bu haqda danışmadı. 6 aydan sonra Məhluqənin qızı itdi. Mən dərhal Rəcəbdən şübhələndim. Ona dedim ki, bu sənin işindir. Rəcəb inkar elədi. Amma mən ona inanmadım. Getdim 2-3 gün ərzində Şirazdakı bütün uşaq evlərini axtardım. Amma bir faydası olmadı. O yazıq qızdan bir xəbər əldə edə bilmədim. Bu hadisədən 10 il sonra Rəcəb ağır xəstəliyə tutuldu. Başa düşmüşdü ki, artıq əcəli çatıb. Onda bütün həqiqəti açıb mənə danışdı. Getmək vaxtıdır. Belə danışma, ay kişi. Ölümlə danışmaq sənə yaraşmır. Vaxt gəlib çatıb. Sənə bir sirri açıb demək istəyirəm. Sənə bir yəfə yalan demişəm. Ancaq ölüm ayağında bu yalanı özümlə aparmaq istəmirəm. O nə yalandı elə? Bizə nə yalan demisən, Rəcəb? Məhlukənin qızı... Məhlukənin qızına nə olub? Məhlukənin qızını... mən apardım. Onda başa düşdüm ki, Məhlukənin qızı itməyib. Onu Rəcəb oğurlayıb. O qorxurdu ki, uşağı taparam. Ona görə də qızı Şiraz aparmamışdı. Bəs onda onu hara aparmışdı? Rəcəbin Cəmşid adında yaxın bir dostu var idi. Avtobus sürücüsü idi. Uşağı ona verib. Cəmşidə deyib ki, qızı aparıb Tehranda yol kənarına qoyarsan. Bəs siz onu axtarmağa getmədiniz? Getdim. Əvvəl elə Cəmşidin yanına getdim. Soruşdum ki, uşağı aparıb hara qoymusan. Boynunu almaq istəmirdi. Amma mən ağlamağa başlayandan sonra... dedi ki, uşağı aparıb Tehranda dəmir yolu vağzalında qoyub. Ondan sonra Tehrana getdim, 2-3 gün ərzində bütün uşaq evlərini axtardım. Amma 10 ildən sonra onu axtarmağımın heç faydası olmadı. Bacımın əmanətini qoruyub saxlaya bilmədim. Bacımdan çox utanıram. Həmin vaxtdan indiyə kimi mən sadəcə buna görə qorxuram ki, qiyamət günü Məhlukənin üzünə necə baxacaq? Məhlukəni harada dəfn eləyiblər? Bu kəndin qəbirsanlığında.
Məhluqa çox haqsızlıq görüb, çox əziyyət çəkib. Amma mən dəqiq bilirəm ki, o sizi bağışlayıb. Bilmək olmaz. Niyə? Bu ki aydındır. Siz bilmirdiniz axı, Şəhin xanım Məhluqanı o evdən qovub. Hələ məncə Məhluqa Şəhin xanımı da bağışlayıb. Məhluqa çox mehriban idi. Ürəyi yumşaq idi. Yaxşı. İcazənizlə mən gedim. Burada Rəcəbə və başqa qohumlarımıza bir fatihə vermək istəyirəm. O bilmir ki, Məhluqa məni bağışlamadığına görə o biri dünyada çarəsiz qalmışam. Pacağı şəhidi düz deyirdi. Hərdən insan həyatında elə bir səhvə yol verir ki, ağılına gəlmədiyi günahlarla üzləşir. Hacı Əli Əkbərin vəsiyyətinə diqqətsizlik eləməyin bir ananın ölümünə və məsum bir uşağın itməsinə səbəb olub. Artıq çox gecdir, Nərgiz. Əlimdən heç də gəlmir. Birlikdə səbzi qovurma plov yeməyimizin tilsimi sındı. Necə? Yəni, neçə dəfə səbzi plov bişirsəm də sən gəlmədin. Düzdür. Amma doğrudan da çox dadlı bişirmişsən. Çox sağ ol. Nuş olsun. Sənə nə olub? Evə gələndən nəsə fikirli görünürsən. Yox, yollarda tıxac var idi. Ona görə əsəbləşmişdim. Amma sən burada olmayanda mənim ağlıma çox yaxşı bir fikir gəldi. Nə fikir? Deyirəm ki, əgər sənin ürəyin istəsə, valideynlərin də qəbul eləsələr, bundan sonra onlarla birlikdə yaşamağa razıyam. Birlikdə yaşamağımız hamı üçün yaxşı olacaq. Heç kim də tək qalmayacaq. Mənim də uşaq saxlamaqdan başım çıxmır. Nərgizana mənə kömək eləyər. Necə fikirdi? Heç bilmirəm. Əgər belə istəyirsənsə, qoy olsun. 5 nəfərlik bir ailə olacaq. 5 nəfərlik? Bəs necə? Bax, indi biz burada 3 nəfər birlikdə bu süfrə başında oturmuşuq. Məyər sən bu balacanı hələ də rəsmi olaraq tanımırsan? Bax, Məsud. Sən indi bu dünyaya gəlmək üçün günlərini sayan gözəl bir körpənin atasısan. O atasının qucağına qaçacaq. Nənəsi ilə, babası ilə oynayacaq. Bizimlə parka gedəcək. Onunla oyun oynayacaq. Uşaq çox şirin olur, Məsud. Sabah bazarlığa gedək. Bazarlığa? Hara? Mən həmişə uşaq dəstləri satılan mağazalara getməyi arzulamışam. Axı, sabah gedə bilmərik. Niyə? Çünki sabah səni müayinəyə aparmalıyam. Müayinəyə sabah yox, birisi gün gedərik. Tələsmirik ki. Gedərik. Olmaz. Yadından çıxıb anam gedəndə mənə nə tapışırıq vermişdi? Birdən sabah gəlib görsələr ki, müayinəyə getməmişik. Valla, dərimizi soyarlar. Eybi yoxdur. Əvvəl müayinəyə, sonra da bazarlıq eləməyə gedərik. Razısan? Razısan? Razıyam. Salam, Məhluqa xanım. Sizinlə söhbət eləməyə, dərdləşməyə gəlmişəm.
Mən istəməyərəkdən sizə qarşı haqsızlıq eləmişəm. Amma mən nə sizi tanımışam, nə də adınızı bilmişəm. Dünya çox maraqlıdır. Bilirəm ki, o dünyada məndən şikayətçisiz, məni bağışlamamısınız. Gəlmişəm sizin özünüzdən xahiş edim ki, mənə kömək eləyəsiniz. Əgər bilsəydim, sizin qızınızın itkin düşməsinə imkan verməzdim. Talihinin naməlum olmasına imkan verməzdim. Amma mən indi bilmirəm ki, o yaşlıdır yoxsa yox, xoşbəxtdir yoxsa bədbəxtdir. Səhvimi düzəltmək istəyirəm. Özün bir tər mənə yol göstər. Özün elə ki, əgər o sağdırsa, mən gedib onu tapım. Mənə kömək elə, məhluqa xalım. Bu dünyadan köçməmişdən qabaq mənə kömək elə. Nərgiz xanım, Nərgiz xanım, durun. İndi yatmaq vaxtı deyil. Durun, Nərgiz xanım. Fəridə, bu sənsən? Fəridə, bu sənsən? Şəkil albomu. Sən bu şəkil albomuna baxmalısan. Fəridə, bu sənsən? Sən bu şəkillərə baxmalısan. Fəridə, Nərgiz ana, sən bu şəkillərə baxmalısan. Şəkil albomu? Nərgiz ana, bu şəkillərə bax. Şəkil albomu. Salam, Nərgiz. Sən hardasan? Yuxum gəlmirdi. Onu gördüm, məhluqanın ziyarətinə gəldim. Sən niyə durmuşsun? Çox qəribə yuxu gördüm. Nə yuxusu idi? Yuxuda gördüm ki, Fəridə bura gəlib. Xeyirdir inşallah. Sən çalış yatasın. İstəyirsən yanına gəlim. Yox, Nərgiz. Biraz tək qalmaq istəyirəm. Gecən xeyirə. Dağsız. Fəridə, bu sənsən? Fəridə, bu sənsən? Şəkil albomu. Sən bu şəkil albomuna baxmalısan. Fəridə, şəkil albomu. Fəridə, Nərgiz ana, sən bu şəkillərə baxmalısan. Məryəm xanım. Sizə nəsə lazım idi? Bəli, amma bilmirəm bunu necə deyim. Dilinlə dey, əzizim. De görüm, nə istəyirsən? Burada şəkil albomunuz var. Varımızdır, necə məyər? Mən ona baxa bilərəm. Gecənin bu vaxtı baxmaq istəyirsiniz? Düzdür, bu təəccüblüdür. Amma sonra sizə başa salaram. Buyurun. Bu da bizim albom. Bu sizə dediyim o böyük qızım Rənadır. Bu da rəhmətli İbrahim əmimdir. Buna bax. Bu da böyük oğlum Əli Rızadır. İndi o şəhərdə yaşayır. Bu da Məşədi Rəcəbin xəstələndiyi vaxtlardakı şəklidir. Bu uşaq da nəvəmdir, Mürtəzanın oğludur. Bu da
rəhmətlik məhluqənin şəklidir. Bu məhluqədir? Sizin bacınız? Hə. Bacım 8 aylı hamilə olanda onun bu şəklini çəkmişdik. Bundan bir ay sonra o öldü. Nə oldu? Sizə birdən-birə nə oldu? Bu bizim gəlinimizin şəklidir. Oğlumun həyat yoldaşı. Sizin gəlininiz? Bəli. Bəli. Elə indi onu yuxuda gördüm. Elə bu paltar əynində idi. Yəni sizin gəlininiz məhluqəyə oxşuyur? Bəli. Elə oxşuyur ki, sanki eyni adamdır. Gəlininiz haralıdır? Onu Tehranda tapıblar. Uşaq evində böyüyüb. Yəqin adı da Fəridədir, hə? Məyər Məhluqənin qızının adı Fəridə idi? Bəli. Bir gün Məhluqənin özü bura gəldi. Bizə dedi ki, əgər uşağım oğlan olsa, adını Qasım qoyarsınız. Əgər uşaq qız olsa, adı Fəridə olacaq. Mən də elə buna görə onun qızının adını Fəridə qoydum. Bizim gəlinimizin də adı Fəridədir. Allaha pənah aparıram. Allahım sənə pənah aparıram. Sən hələ yatmamısan, Nərgiz. Bura gəlirsən, səndən işim var. Nə olub? Məhluqənin qızı tapıldı. Nə? Alo. Dostum, yatmamışdın? Yox. Klinikanın ünvanını SMS-lə göndərmişəm, çatıb? Klinika? Bəli, məyər sən bugün Fərdəni klinikaya aparmayacaqsan? Şahin driver dünəndən axtarıb münasib bir klinika tapıb. Düz yolun kənarındadır. Həm gediş-gəlişi yaxşıdır, həm də onun üçün münasibdir. Həmid, mümkündürsə qoy başqa vaxta qalsın. Məsud, bugün sabah eləməklə bu problemi həll eləmək olmaz. Fürsət əldən gedir. Bu işi bu qədər yubatma, lazım deyil. Bilirəm, biraz nigaransan. Ancaq sən sabah da belə olacaqsan. Birisi gündə belə olacaqsan. Sən mənə inan. Elə indi dur yola düş. Hara? Klinikanın adı... İndi sənə SMS-lə adını göndərəcəm, yaxşı? Məsud, həmin klinikanın yanındakı yolun hər iki tərəfində maşın saxlamaq qadağandı. Sən sadəcə orada maşın saxlayıb Fərdəni düşürdəcəksən. Ona deyəcəksən ki, özü yolu keçib klinikaya tərəf getsin. Ondan sonra Şahin öz işini görəcək, yaxşı? Sən də güya bir yerdə maşını saxlayıb qayıdacaqsan geri. Bu Şahin indi oradadır? Klinikanın yanındadır. Peugeot 405 markalı bir maşında sizi gözləyir. Maşının nömrəsini ona vermişəm. Sən başqa heç nəyə qarışma. Sadəcə bir bəhanə ilə Fərdəni maşından düşür. Ona de ki, yolu keçib klinikanın yanında səni gözləsin. Qorxuram, Həmid. Bilirəm, Məsud. Bilirəm ki, qorxursan. Amma əmin ol ki, bu işdə sən uğur qazanacaqsan. Birdən Fərdənin başına bəla gəlsə... Əgər Fərdənin başına bir bəla gəlməli olsaydı, onda Şahinin yerinə özüm bu işi görərdim. Aparıb boş-boşuna ona pul verməzdim. Sənə neçə dəfə deməliyəm ki, bu adam peşəkardır. Həmid. Gəl bu işi başqa vaxta saxlayaq. Şahinlə razılaşmaq biraz çətin məsələdir. Əgər indi getməsən, o başa düşəcək ki, sən ondan şübhələnirsən və ondan sonra bu işi qəbul eləməyəcək. Məsud, xahiş edirəm. Elə indi dur yola düş. Dur yola düş, qoy planımız pozulmasın. Yaxşı. Bərəkallah, afərin sənə Məsudcan. Onda tez dur yola düş. Bu Şahin deyirdi ki, günortaya yaxın orada sizi gözləyəcək. Çünki həmin vaxt yollarda maşın az olduğuna görə işini rahat görəcək.
Hələlik. Nilufer Klinikası. Eşidirəm. Mənə qulaq as. Plan icra olunmağa başladı cənab Şahin. Onlar indi gəlirlər. Sən hazırsan, hə? Ayıb söhbətdi. Ay, bərəkallah. Qulaq as, cənab Şahin, bir söz deyəcəm. Əgər birdən Allah eləməmiş hadisəni törədəndən sonra qaça bilməyib tutulsan, yadında saxla, məsudla mənim adımı heç yerdə çəkməyəcəksən. Mən heç vaxt tutulmaram, çünki işimin peşəkarıyam. Bilirəm, dedim axı, Allah eləməsin. İşdir, birdən əgər belə bir şey olsa, deyərsən ki, fikrim dağıldı, qadın da özünü maşının qabağına attı. Heç nəyə görə fikir eləmə. Vurduğun adamın qan pulu nə qədər lazım olsa biz verəcəyik. Sənin əlavə haqqını da ödəyəcəyik. Heç vaxt məsudlə mənim adımı çəkmə, sanki biz ümumiyyətlə tanış deyilik. Məyər biz tanışıq? İşi qutarıb aradan çıxandan sonra sakit bir vaxtda zəng vurarsan, görüşüb sənə olan borcumuzu ödəyərik. Yaxşı? Yaxşı, sağ ol. Uğurlar arzulayıram. Bəli. İki nəfər gəlib, deyirlər ki, sizlə işləri var. Kimdilər? Deyirlər, hava limanı gömrüyündəndilər. Yaxşı, qoy gəlsinlər. Cənab, bulardı. Salam əleyküm. Salam, xoş gəlmişsiniz. Buyurun. Buyurun, əyləşin. Çox sağ olun, cənab Hədiyan. Siz indi bizimlə getməlisiniz. Hara? Bizim bir neçə sualımıza cavab verməlisiniz. Sual? Nə sualı? Baxın, biz gömrük polisinin məmurlarıyıq. Gömrük polisi? Axı, niyə sizlə getməliyəm? Siz gömrük rüsumunu ödəməmək üçün gömrük məmurlarını rüşvət verməkdə ittiham olunursunuz. Rüşvət? Sizin səhviniz var. Mən ölkəyə gətirdiyim bütün malların gömrük rüsumunu vaxtında ödəmişəm. Cənab Hədiyan, indi bizim lazımsız yerə vaxtımızı almayın. Siz başqa cinayətlərdə də ittiham olunursunuz. Nəyə görə narahatsız? Əgər günahınız yoxdursa, bu məlum olacaq. Salam. Salam. Bir bura bax. Çirkabla tutulub suyu getmiş. Nə qədər çalışsam da təmizləyə bilmirəm. Bunu açıb təmizləyə bilərik? Hə, əlbəttə. Amma hələlik qoy qalsın, getməliyik. Hara? Müayinəyə. Sonra gedərik də, niyə tələsirsən? Görmürsən buranın vəziyyəti necədir? Gəl. Axtarıb tapdığım klinika günortalar bağlanır. Axtarıb tapdığın? Hə, tapdığım klinika deyirlər çox yaxşıdır. Çox məsuliyyətli at olmusan. Mehribanlaşmısan, Məsud. Əvvəllər belə deyildin. Çox dəyişmisən. Mənə ələ salma, Fəridə. Səni maşında gözləyəcəm. Tələs. Baş üstə. Çox maraqlıdır. Görəsən, necə olub ki, uşaq evində də onun adını Fəridi qoyublar? Bilmirəm. Çox təəccüblüdür. Xeyr, təəccüblü deyil, Nərgiz. Bunlar ilahi təqdirdir. Sənin gedib bərzəx aləmində məni o səhrada görməyin. 20 ildən artıq bir zaman keçəndən sonra Tehranda milyonlarla adamın yaşadığı bir şəhərdə Məsudun Fəridi ilə rastlaşıb evlənməsi... İstəməyərəkdən onların uşaqlarının olması və buna görə Fəridənin boşanmaqdan imtina eləyərək mənim yanıma gəlməsi. Məhluqənin yuxuna girməsi, albom haqqında xəbər verməsi. Bunların hamısı Allahın işidir. Qətiyyən təəccüblü deyil, Nərgiz. Bəli, demişdim axı Allah səni çox istəyir. Allah vaxtında sənə kömək elədi. Sənə bir söz desəm,
İnanacaksan. Deyeceğin söz berzak aleminde gördüğüne inanmadan daha çetindi. Yoksa Feride'nin Mehluka'nın kızı olmasına inanmaktan? Bir Şiraz'a gittiğimiz vakit teyyarede bir dua eledim. Dedim ilahi, Feride öz hayatında çok çetinlikler görüp bize de çok bağlanıp. Ne olar el ele ki Məsuməni sevdiğim kadar onu da sevebilim. Ağlıma gelmezdi ki duam belə tez kabul olunacak. Rıza, bilirsen onun için elə darıxmışam ki onu qucaqlamaq istəyirəm. Demək istəyirəm ki səni, məni, Şəhin xanımı, xalasının yoldaşını, hamımızı bağışlasın. Sənə qurban olum qızım. Bir ömür anasız həyat yaşamısan. Ömrümün axırına kimi ona analıq eləyəcəm. And olsun Allaha, onu Məsud qədər çox istəyirəm. Mən də onun atası olacağam. Bir gün o Məsudla davet elədiyi vaxtlarda mənim yanıma gəlib dedi ki, Hacı Rıza, siz həm mənim uşağımın atası olun, həm də babası. İndisə gedib ona demək istəyirəm ki, Fəridə, mən həm sənin qaynatanam, həm də ki atan. Onları bağışlamaq istəyirəm. Kimleri? Atamla anamı. Onları bağışlamaq fikrim yox idi. Çünki məndən imtina eləyiblər. Məni yol kənarına qoyublar. Amma indi ürəyimdə kin saxlamaq istəmirəm. Onları bağışlamaq istəyirəm. Məndən razısan? Hə, razıyam. Razıyam, Fəridə. Allahım, mən indi burada ərimin və uşağımın yanında and içirəm ki, həm atamı, həm də anamı bağışlayıram. Mən indi öz həyatımdan çox razıyam. Hər şey yaxşıdır. Olduqca yaxşıdır. İstəmirəm atamla anam əzab çəksinlər. Mənə görə onları cəzalandırma. Deyəsən, onları xilas elədim. Bilirsən, uşaq vaxtlarımda mən hər dəfə səhv bir iş görəndə deyirdim, ilahi, bu ata-anamın günahıdır. Çünki yanımda deyillər. Yanımda mənə yaxşını pisi başa salan adam da yoxdur. Məni öz başıma atıb çıxıb gediblər. Heç kim mənim qarşımı kəsmir. Amma ürəyimdə bilirdim ki, bu mənim öz günahımdır. Xəcalət çəkirdim. Uşaq evində bizə deyirdilər ki, sizin ata-ananız Allahdır. Düz deyirdilər. Ata-ananın yanında səhv iş görmək yaxşı iş deyil. Adam xəcalət çəkir. Bax, oradır. Onda sür. Burada hər iki tərəfdə maşın saxlamaq qadağandır. Sən get, mən də maşını qabaqda saxlayıb gələcəm. Yaxşı. Çox yubanıb məni orada gözlətmə, ha? Məni gözlətmə, tez gəl, yaxşı? Yaxşı? Thank you.
Məsud, oğlum, Fəridə, hardasız? Yəqin yuxarıdadılar. Ola bilər. Məsud, Fəridə, uşaqlar. Məsud, Fəridə. Yoxdular. Zəng vur görək hardadılar. Zəng çatmır. Telefon ya söndürülür. Məsudun nömrəsinə zəng çatmır. Onda Fəridəyə zəng elə. Salam qızım. Salam hacı. Nə olub? Niyə danışmırsan Fəridə? De görüm ne baş verip kızım. Ne olup? Yoldaşım ameliyat otağına getmemişten qabaq dedi ki, həmin sürücü beni qəsdən vurmak istiyordu. Siz onu tanıyırsınız? Hayır. Yaxşı, yoldaşınız başka ne dedi? Dedi ki, Həmid Hədiyan ona pul vermişdi ki, maşınla beni vursun. Həmid Hədiyan kimdi? Yoldaşımın dostlarındandı. Onun ünvanı var. Məsuda hanı? Ne olub Fəridə? Məsuda ne olub? Ağlama de görüm ne olub? Məni klinikanın yanında düşürdü. Dedi sən get. Mən maşını bir yerde saxlayıb sonra gələcəm. Mən yoldan keçmək istəyəndim. Bir de Məsud beni çağırdı. Dönen de gördüm ki bir maşın süratle üstüme gelir. Fəridə! Məsud beni itelədi. Hayatımı xilas elədi. Özü isə çatdırıb qaça bilmədi. Məsud mənə görə belə oldu. Məni xilas eləmək üçün bu bəla onun başına gəldi. Ağlama, əzizim. Ağlama. Allaha təvəkkül elə. Məsud sağalacaq. Bunu bilirəm. Oğlum necə də kim? Siz onun atasısınız? Bəli. Həyatını xilas eləmək mümkün oldu. Allahın köməyi ilə sağ qalacaq. Allah'a şükür olsun. Doktor Süleymani, təcili reanimasiya otağına yaxınlaşın. Allah'a çok şükür. Allah'a şükür olsun. Fəridə. Cənab doktor Kərimi, təcili əməliyyat otağına getməyiniz xahiş olunur. Həkim, nə olub?
Üç il sonra. Qurban olum sən, əzizim. Yuxun gəlir. Yaxşı, indi gedib sənin paltarlarını dəyişərik, sonra da gedib yatarıq. Anan sənə qurban olsun. Sənin əllərinə qurban olum. Can, sən mənim ürəyimin parçasısan. Anan sənə qurban olsun. Mənim gözəl oğlum, sənə qurban olum. Yuxun gəlir. İlahi, anası bunun yuxulayan gözlərinə qurban olsun. İndidən onu belə əziz deyib pis öyrətmə. Onu yatırtmağa aparırsan. Bəli, mənim deşiniz yox. Yox, gecən xeyrən qalsın. Nənəsi bunun gözəl üzünə qurban olsun. İndi də özünüz əziz deməyə başladınız. Gecəniz xeyrə qalsın. Gecən xeyrə. Gedək mənim balam. Gedək səni yatızdırın. Gözəl ol. Allah qəbul eləsin. Sağ olun, ata. Gecən xeyrə qalsın, oğlum. Gecəniz xeyrə qalsın. Bəh, bəh, bəh. Ay, səni. Mənim Ələkbərim. Mənim əziz nəvəm Əli Əkbər. Yaxşısan, əzizim, hə? Get. Gecə xeyri qalsın. Gecəniz xeyri qalsın, atacan. Gedək atanın yanına. İndi də atanla görüş, oğlum. Balaca balam. Biraz aşağı sal, öpmək istəyirəm. Bağışda. İşığı söndürüm. Zəhmət olmasa. Gedək oğlum, gəl. Belə, aferin. Çox sevinirəm, Məsud. Həkimlər sonuncu rengin şəkillərinə baxıb deyiblər ki, 2 aya kimi ayağa qalxacaqsan. Allaha çox şükür. Fəridə. Bəli. Sən çox yaxşı insansan. Sən də çox yaxşı insansan. Yox, mən demək istəyirəm ki, əgər sənin yerində olsaydım, sənin kimi yaxşı insan ola bilməzdim. Belə sözlər danışma. Yaxşı? Gecən xeyrə qalsın. Gecən xeyrə qalsın.
Film 2012-ci ildə Salam studiyasında dublyaj olunmuşdu. Dublyajın rejissoru Natiq Şəkərəliyev, inzibatçı Vaqif Aslanov, istehsalat müdürü Pərnisə Balamirzə qızı, tərcümə edən Teyyub Rüstəmov, dublyajın direktoru Emin Abbasov. Filmi səsləndirdilər Nəcibə Hüseynova, Gülnarə Zülalova, Kazım Abdullayev, Qədir Mirzə, Rövşən Məmmədli, Vüsal Xalqoğlu. Texniki dəstək Butafilm Kino Şirkəti. همیشه سخنم.